3. Salam əziz izləyicilər, sizlə yenə tanışladı. Mən növbəti manqal kompleksini sizə təqdim etmək istəyirəm. Bizim manqal kompleksinə aiddir kürəmiz, təndirimiz, 2 ocağımız, qaz plitkamız, duxovka, 32 şişlik manqalımız, bir də kuxna möbelimiz. Gedək ətraflı mən sizə bir yandan izah edim. Təndirimiz yüksək keyfiyyətli olan almonlu kərpişdən tikilib. Termozəlyasiyalı qapıdır. Təndirimizin ölçüsü hündürlük 1.60-80, uzunluq 1.80-dır. Əvvəlcədən sizə izah edim. Bu materialları sarayda yerləşən tikinti materialından Sənan qardaşımızdan almışam. Kərpişləri və bütün aksesuarları. Yəqin ki, əlaqə nömrəsi olacaq, əlaqə saxlayarız. Təndirimizə keçək. Təndirimiz yenə 1 metrənin yaşlıdadır. Qapağıdır. İzolyasiyalı qapaqdır. Bu qapağın yerinə təndirimizi kebab kimi pişirmək üçün istifadə edirik. Demək, belə bir aksesuarımız var, 16 şişlikdir. Təndirimiz qızandan sonra bunu qoyuruq yerinə. Və bizim belə bir şişlərimiz var. Belə bir aksesuarımız var. Ət taxılandan sonra təndirlər salınır və yerləşdirilir. 16 şişli yerləşir. Belə. Bunu fırlamağa ehtiyac yoxdur. Hər tərəfindən pişir və qapağını qoyuruq belə. Bizim təndirimiz vıçqasıdır. Bu da əlişini görürsünüz. Dağdan metinafişlərlə işlənib. Keçək irəli. Demək bizim burada təndirimizin forsunkasıdır. Hələ ustana olunmuyubdur. Təndirimizə termometr qoymuşuq. 500 dərəcə qızdırır. Qızdırar göstərir və kürəmizə də qoymuşuq termometrdən. Bunların hamısını biz Sənan qardaşımızdan almışıq. Aksesuarlardan birlikdə. Keçək ocağımıza. Ocağımız 2 hissədən ibarətdir. Ocaq deyəndə nədir? Demək, hər qaldırın ölçüsünə görə qaysolarımız var. Ocaq həm odundan, həm də qazla işləyir. Bu da bunun havalandırma sistemidir. Havası küllüyü deyirlər. Keçək irəli. Burada demək, biz qaz plitkasını yerləşdirmişik. Qaz plitkasının altında bizim mini duxovkamız var. Burada pizza, toyuq, balıq, ləvəngi, nəsə pişirmək var. O da davamlı şüşədir. Yenə termometri var. İzolyasiya olunmuş qapıdır. Mini kürəmizdir bu bizim. Və kürəmizin üstündə yenə havalandırma sistemi buradadır. Zasnovkasıdır. Bu kürəmizə aiddir. Növbəti bizim 32 şişlik manqalımızdır. Yenə həminki qabaqki işlərdə kimi işləmişəm, biraz böyük işləmişəm. Burada bir yeniliyimiz də var. Biz kuxna möbelini kərpişdən elədik. Komplektləşdirdik. Demək, aşağıda moykası olacaq inşallah. Yenə qabyon, paltaryon maşinlər olacaq. Orada halavernikin yeridir. Qalbaqlı polkalarımızdır. Yəni, tarih ustalarına əlaqə saxlamaq üçün mənim əlaqə nömrəm 070 306 17 17-dir. Gələn çəkişlərə qədər hələlik sağ olun.